Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycan Dövlət Neft Akademiyasında törədilən terror aktının növbəti il dönümüdür. Terror hadisəsindən 11 il ötür. Kütləvi qətillə nəticələnən faciə 2009-cu il aprelin 30-unda Azərbaycan Dövlət Neft Akademiyasının 2-ci korpusunda baş verib. Ali məktəbin binasına daxil olan Gürcüstan vətəndaşı 1980-ci il təvəllüdlü Qədirov Fərda Əsədoğlu inzibati binanın 1-ci mərtəbəsindən 6-cı mərtəbəsinə dək qarşısına çıxan hər kəsə Makarov tipli tapancadan atəş açıb. Nəticədə 12 nəfər dünyasını dəyişib, 13 nəfər isə yaralanıb. Hadisəni törədən Fərda Qədirov binanın sonuncu mərtəbəsindən əlindəki silahla özünü vuraraq intihar edib. Baş vermiş hadisə ilə bağlı Respublika Baş Prokurorluğu və Daxili İşlər Nazirliyinin əməkdaşlarından ibarət əməliyyat istintak qrupu yaradılıb. Həyata keçirilən tədbirlər nəticəsində Fərda Qədirovla əlaqəli şəxslərin bir çoxu cinayət məsuliyyətinə cəlb olunub. Baş verən kütləvi qətlin sifarişçisinin erməni əsilli Gürcüstan vətəndaşı Mardun Qumaşyan olduğu müəyyənləşib. Mardun Qumaşyanın barəsində Interpol xətti ilə beynəlxalq axtarış elan olunub. Fərda Qədirovun ölümü ilə əlaqədar cinayət işinin onun barəsində olan hissəsinə xitam verilib. Ağır cinayətlərə dair işlər üzrə məhkəmənin 2010-cu il avqustun 10-u tarixli hökmü ilə iş üzrə təqsirləndirilənlər Nadir Əliyev, Cavidan Amirov, Nəcəf Süleymanov ömürlük, Ariz Qabulov isə 11 il müddətində azadlıqdan məhrum edilib. Rüşvətxor qanunsuzluqlara yol verən icra başçılarının həbsi davam edir. Belə ki, Yevlax, İsmayıllı və Neftçala rayonlarından sonra Dövlət Təhlükəsizlik Xidməti aprelin 29-unda Biləsvar rayon icra hakimiyyətində əməliyyat keçirib. İcra başçısı Mahir Quliyev ilə birgə müavinləri, birinci müavini Xanlar Məmmədov, müavini Sosial-İqtisadi İnkişafın Təhlili və Proqnozlaşdırılması Şöbəsinin müdiri Elsəvər Həsənov, müavini İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Ləman Yüzbaşovada saxlanılıb. Hadisə ilə bağlı deputat Fazil Mustafa fikirlərini bildirib. Fazil Mustafa 5-6 il əvvəl təhlükəsizlik orqanlarının əməkdaşlarının sahibkarları həbs edirdisə, hazırda vəziyyətin kardinal olaraq dəyişdiyini qeyd edib. Fazil Mustafa daha sonra fikirlərini bu cümlələrlə ifadə etdi. Stat: Bugün Dövlət Təhlükəsizlik Xidməti əməkdaşlarının keçirdiyi əməliyyatlarda əsasən vəzifəli şəxslərin həbsindən söhbət gedir. Bu müsbət tendensiyadır. Cənab Əli Nağıyevin təyinatından sonra Dövlət Təhlükəsizlik Xidməti öz funksional istiqamətinə qayıdıb. Daha çox əhalini narahat edən problemlərlə bağlı fəaliyyət göstərməyə üstünlük verir. Bu keyfiyyət dəyişikliyidir. Biləsvar rayonunda baş verənlər bundan əvvəl digər rayonlarda baş verənlərin təkrarıdır. Karantin rejimində yardımların mənimsənilməsindən böyük rəzalət yoxdur. Statın sonu. Fazil Mustafa təsərrüfatla məşğul olan şəxslərə icra hakimiyyəti başçılarının süni problemlər yaratmasından da danışdı. Məmurların bütün vəzifəli şəxslərin gəlir deklorasiyası verməsinin vacibliyini bildirdi. Sonda isə millət vəkili rayon məhkəmələrinin icra başçıları ilə bağlı qanuni tədbir görməli olduğunu da vurguladı. Vətəndaşlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyini məhkəməyə verməlidir. Bu sözləri açıqlaması zamanı nəqliyyat eksperti Elməddin Muradlı, adında nəqliyyat vasitələri olan işsiz vətəndaşlara 190 manat bir dəfəlik yardımın verilməsi ilə bağlı imtina mesajından danışarkən bildirib. Elməddin Muradlının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əhalinin sosial müdafiəsini yüksətməyə əvəzinə əhalinin psixoloji cəhətdən gərginliyə saldığını da qeyd edib. Ekspert daha sonra fikirlərini belə ifadə etdi. Stat: Başa düşmək olmur nə məsələdir. Tanıdığım adamlar var ki, özünün və qardaşının adına nəqliyyat vasitəsi var, amma onların hər birinə 190 manat yardım ayrılıb. İlk günlər belə adamların hər birinə yardım verilib, amma son günlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi nə fikirləşibsə belə addımlara 190 manat yardımdan imtina edilməsi ilə bağlı mesaj göndərib. Vətəndaşlar da haqlı olaraq bildirir ki, mən maşını doğrayıb yeyəcəm, yoxsa necə? Dövlət 190 manat yardımı verir ki, karantin dövründə evdən çölə çıxma. Verdiyim bu pulu bazarlıq elə və dolan. Bir aydan sonra isə deyirsən ki, adında maşın var. Sənə 190 manat yardım düşmür. Maşın deyib durmusunuz. Gəlin bir baxın görün, ona maşın demək mümkündürmü? Sizin də qapınızda 100 dənə maşın var, ancaq gözünüz doymur.
bu əsas olmamalıdır. Elə adamlar var ki, adına maşın yoxdur. Subay qızlara, ərinizin adına maşın var mesaj gəlib. Buna bir abırçılıqdır. Bunlar əhalinin sosial müdafiəsini yüksəltməyə əvəzinə, əhalinin psixoloji cəhətdən gərginliyə salırlar. Əhaliyə stres yaşadırlar. Onların yardımla bağlı iş prinsipində sosial müdafiədən söhbət belə getmir. Ağıllarına nə gəlir, onu da edirlər. Statın sonu. Elməddin Muradlı sonunda isə əhalini karantindən sonra kütləvi şəkildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyini məhkəməyə verməyə çağırıb. Vətəndaşlar vəziyyətlərini də sübut etməlidirlər ki, həqiqətən 190 manat yardıma ehtiyacı olan adamlardır. Amma nazirlik həmin vətəndaşların əsassız olaraq hüquqlarını pozub, dövlətin verdiyi yardımı onlara verməyib. Xatırladaq ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 190 manat bir dəfəlik ödəmək üçün müraciət edənlərin əksəriyyətinə imtina mesajı ünvanlayıb. Nazirlik buna səbəb kimi həmin şəxslərin adında nəqliyyat vasitəsi olduğunu səbəb gətirib. Dərs ilinin sonuna qədər məktəblərin açılması yəqin ki, real görünmür. Məktəblərdə şagirdlər arasında sosial məsafənin saxlanılmasını təmin etmək çətin olacaq. Ona görə də yəqin ki, bu real deyil. Bu fikirləri Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva verdiyi müsahibət zamanı səsləndirib. Məhəbbət Vəliyeva hazırda dərs ilinin sonuna dair məsələləri, proqramları müzakirə etdiklərini bildirib. Dərs ilinin başlanılması barədə qərarı Nazirlər Kabinetinin verdiyini və Nazirlər Kabinetinin qərarı əsasında da dərs ilinin başlanma tarixinin müəyyən ediləcəyini qeyd edib. Ölkədə tətbiq edilən xüsusi karantin rejiminin pozulmasına görə son sutka ərzində Respublikanın avtomobil yollarında nəqliyyat vasitəsi ilə hərəkətdə olan 839 nəfər İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə inzibati məsuliyyətə cəlb edilib. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumatda ümumilikdə aprelin 1-dən bugünə qədər Respublikanın, o cümlədən paytaxtın avtomobil yollarında xüsusi karantin rejiminin pozulmasına görə 44.016 hərəkət iştirakçısının inzibati məsuliyyətə cəlb edildiyi bildirilib. Uzun müddətdir gündəmdə olan çərtkə sürülərinin hücumları Azərbaycanın qonşusu olan İranın Cənubi Xorasan vilayətindən sonra ölkənin daha 6 əyalətində müşahidə edilib. İranın Bitki Mühafizə Təşkilatının sözçüsü Seyid Rıza Mirinin verdiyi məlumatda ümumilikdə 7 əyalətdə çərtkə sürüləri ilə mübarizə aparıldığını bildirib. Rıza Mir bu həftə Cənubi Xorasanda ilk çərtkə sürüsünə qarşı mübarizə başladığını qeyd edib. 150 hektar əraziyə pestisid səpildiyini, digər əyalətlərdə isə 133.210 hektar ərazinin dərmanlandığını vurğulayıb. Çərtkə sürülərinin ölkənin cənub əyalətlərinə Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirliyi, Oman, Küveyt və Qətərdən gəldiyini qeyd edən Rıza Mir, İranın Birləşmiş Millətlər Təşkilatının tabeliyində olan Qida və Əkinçilik Təşkilatının xəbərdarlıqlarını nəzərə alaraq, 1 milyon hektarlıq sahədə çərkiyələri məhv etmək üçün mübarizəyə hazırlıq görüldüyünü də diqqətə çatdırıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.